Tamam dostlar, güzelsiniz. Bugünlere ben Mehmet Ali İbrahimov bu günlerim sizlere Adilcara qaytağını ifa edeceğim. Ve bəli, belə tərzində də əsərlərin və muğamların gəlməyini istəyirsinizsə, aşağıdan link düyməsinə basıb çikilikliyi və abunə olmağı unutmayın və şərhlərdə yazıb bildiriş düyməsini açıq bırakın. Bəli, bizim muğam əsərimizə. Vurdum. Ama eğer hocam istərsiz şərhin önündə yazın və abunə olub like atmağı unutmayın. Sağ olun dostlar.